Hər kəsə salam. Mən Aytan Abdullayeva. Bu gün sizlərə Azərbaycan dili fənnindən hazırladığım sınağı təqdim edəcəm. Sınağımız orta və çətin səviyyəli testlərdən tərtib olunub. Bu da sizin boşluqlarınızı möhkəmləndirməyə, imtahana az bir vaxt qalmış təkrər etməyinizə və eyni zamanda şərtlərdə nəyə diqqət etməlisiniz, variantlarla necə işləməyiniz lazımdır, bütün bu kimi məsələlərdə köməkli göstərmək məqsədi ilədir. İndi isə keçid alaq testimizin izahına. Bahs 1-ci testdə. Mütləq sifətinə aid yanlış fikri müəyyən edin. Sözdə incə, qapalı, uzanmaya səs işlənmişdi. Və testi izahına keçməzdən əvvəl bu ə, məsələ ilə bağlı kiçik bir xatırlatma edim. Biz bilirik ki, sözü təhlil etdiyimiz zaman əgər söz bizdən ahəng qanunu, heca, vurğu istəyirsə, sözün yazılışına fikir verməliyik. Amma bizdən sait və samitlərlə bağlı nəsə istəyirsə, mütləq və mütləq nəyə fikir veririk? Onun tələffüzünə fikir verdik. Ona görə də sözümüzün tələffüzünü yazaq. Mütləq yazılır, mütlək şəklində tələffüz edilir. İndi bizə deyir ki, sözdə incə, qapalı, uzanmayan saitlər işlənmişdi. İncə qapalı saitlər misalçılar da i və ü Biz bunların içərisində uzanmayan hansıdır? Ü. Sözümüzdə ü varmı? Bəli, var. Demək, A variantı doğrudur. Sonra deyir: Sözdə q q samitinin çar qarşılığı işlənib. Q q samitinin çar qarşılığı hansıdır? K. Sözümüzdə varmı? Bəli, var. B variantı da doğrudur. Vurğu birinci hecaya düşür. Bunu saxlağ. D variantında sözdə qarşılığı olmayan iki samit işlənib. Qarşılığı olmayan samitlərimiz hansıdır? L, M, N və R. Bunlar sonur cingiltili samitlər və bir də H çar samitimiz var ki, onun da qarşılığı yoxdur. İndi bizdə sözdə M var, bir də L var. İki dənə samitimizin qarşılığı yoxdur, doğrudur. Sözdə iki çar, iki cingiltili samit işlədib. M və L bərabərdir cingiltili t və k t k bərabərdir çar demək doğrudur bu da səhv variant C idi. Bəs niyə səhvdir? Biz vurğuda belə bir qayda ə, keçmişdik ki, vurğusu dəyişməklə mənası dəyişən sözlər var idi ki, həmin sözlərin bəzilərində eyni zamanda nit hissəsi də dəyişirdi. Bax, bunlar lirik, satirik, akademik, daha sonra mütləq və sair, romantik, və sair. Bu sözlərimizdə vurğusu dəyişməklə mənası ilə bərabər net hissəsi baxımından da dəyişir ki, mütləq sözü də həm sözlərdəndir. Əgər vurğu birinci həcəyə düşərsə, mütləq bizə gələcək. Onda nə olacaq bu zərf? Demək, vurğusu birinci həcəyə düşürsə zərf olar, amma bizə nə deyir? Sifət olsun. Vurğusu ikinci həcəyə düşərsə, mütləq məsələ, məsələn, ikinci həcəyə düşərsə olacaq sifət. Yəni yadımızdan saxlayırıq. Mütləq deyirsə, onda zərf olur. Mütləq deyirsə, onda olacaq sifət. Və bizdən də sifəti istədiyinə görə vurğumuz ikincicə yer düşməli idi. Birə deyil. Ona görə də cavab D variantı olur. İndi keçək dahağ ikinci testimizə. İkinci testimizdə deyir ki, eyni köklü sözlər cərgəsini göstərin. Eyni köklü sözlərin qaydası nə idi? Mütləq düzəltmə olmalı idi. 2. Kökləri eyni olmalıydı. Kökü eyni. Eyni nit hissəsi olmalıydı kökü. Və köklər eyni mənanı ifadə etməlidir kök, eyni məna. Burda da eyni nit hissəsi kökə aiddir. Yəni köklər eyni nit hissəsi olmalıdır. İndi bu qaydalara əməl edərək variantlardan çıxaq gözümüzə görünəni. Elə mə B variantında güldən gördüm. Gül sözün kökü, dan-dən qrammatik şəkilçidir. Çıxışda hal şəkilçisidir. Ona görə bu sözümüz nə olacaq? Sadə. Ona görə B variantı çıxdım. Amma güldan desəydi, onda güldan, gül sözün kökü, dan leksik şəkilçi olacaqdı. Amma bizdən Güldən deyirsə, məsələn, güldən gözəl ətir gəlir. Nədən? Güldən. Demək, burdakı dən-dən çıxışlı hal şəkilçisidir və qrammatik şəkilçisdir. Ona görə B-yə çıxdım. Sonra C variantında qalır, D variantında gözlər. Göz sözün kökü. lar-lər cəm şəkilçisidir və cəm şəkilçisi olduğuna görə qrammatikdir və sadədir. D-yə çıxdım. E variantında çöküntü düzəltmədir, çökəklik düzəltmədir. Çök sözün kökü makmək məsdərdir və bu sözümüz sadədir. Demək çıxır E variantı da. Qalır A ilə C. İndi baxaq. Sıx sözün kökü laş leksik. Sıx sözün kökü ıl leksik, sıx sözün kökü ıntıl leksik. C-yə baxıram. Kəs sözün kökü kin leksik, kəs sözün kökü ilk leksik, kəs sözün kökü il leksik. İndi birinci addımımız düzdür. Kökləri də eynidir. Bəs köklər eyni nitq hissəsinə mə aiddim. Və bu məsələni bilmək üçün mütləq söz yaradıcılığında sözün tərkib hissəsinə ə diqqət etmək lazımdır kök və şəkilçiləri. Şəkilçiyinlə bağlı bu feildən düzəldən şəkilçilər, adlardan düzəldən şəkilçilərlə bağlı Pərvinz Səfərova YouTube kanalında çox asan, sadə şəkildə izah verilmişdi. Həmin izahı izləyərək də bunu çox möhtəşəm şəkildə ə, rahat bir şəkildə yaddınızda saxlaya bilərsiniz. Və buradan laş, laş şəkilçisi ki var, həmin şəkilçi adlardan düzəldir. Ona görə də bu sözümüzün kökünü alacaq sifət Amma ın il, il. Biz harda rast gəlmişik? Feilin qrammatik məna növ kateqoriyasının şəkilçiləri feillərdən feil düzəldir. Bunun kökünə alınacağı onda feil. Birinin kökü sifət, birinin kökü feil. Bu da feildir, çünki ıntı şəkilçisi də feildən feil düzəldir. Ona görə A variantda çıxdı cavab C. Kəsmək felindən kəskin, kəsmək felindən kəsik, kəsmək felindən kəsilmək sözü yaranmışdır. Hər 4 kateqoriyaya da uyğundur. Cavab C variantı. Hansı cümlələrdə mücərrəd mənalı söz işlənib? Bəzən ə, istər sifət, istərsə də hər hansı bir nit hissəsinin mücərrəd mənalı götürülürlər yanlış olaraq. Bu tamamilə yanlışdır. Çünki İsim digər nitq hissələrindən fərqləndirən əsas xüsusiyyətlərdən biri nə idi? Onun konkret və mücərrəd olması. Konkret və mücərrədlik demək hansı nitq hissəsinə aiddir? İsim. Və biz mütləq mücərrəd mənalı söz deyəndə mücərrəd mənanə isim götürməliyik. Məsələn, 1-ci testə baxaq. Hoşbaxt ailələr bir-birinə bənzər. Bədbaqlarsa hərəsi bir cür bədbaqtdır. Burda xoşbəxt və bədbəxt. Düzdür, his bildirir. Amma ki, sifət olduğuna görə mücərrəd mənalı söz kimi götürə bilmərik. Burda ismimiz ailədir. Ailə də konkretdir. Ona görə 1 çıxdı. 1 olan variantları çıxırırıq, vaxtımız getməsindəyəm. Və qalır 2 3 4 3 4 5. 2 demək 3 4 100% var. Baxaq. Uğur, səbir uğur ismindir, səbər də ismindir və biz onu gözlə görə bilmirik, əlimizlə tuta bilmirik. Ona görə də mücərrəd mənalıdır. 3 doğrudur. 4 yuxu. Yuxunu biz əlimizlə toxuna bilərikmi? Görə bilərikmi? Xeyr. Ona görə də yuxu da mücərrətdir. 4. İndi baxaq, 2 mi doğrudur yoxsa 5 mi? 5-ə baxaq. Qorxaqlar qaçıb gizləndilər. Bu 5-də heç isim var? Xeyr, mücərrədlik bəs hansı nitq hissəsinə aidd idi? İsmə. Ona görə 5-də çıxdı. Cavab qalır B variantı. Müəllimliyi ən ali vəzifədir. Əgər müəllim desəydiniz, şxs mənasında. Biz müəllimi görürük, müəllimə toxuna bilərik, müəllimi rahat bir şəkildə görürük. Amma ki, müəllimliyi vəzifə bildirənlərçi var, onlar mücərrəd mənalı isimlərdir. Ona görə cavabımız B variantı. Yəni bilməli olduğumuz mücərrəd məna ancaq ismə aid bir xüsusiyyətdir. İkinci olaraq da mücərrəd və konkretin fərqini bilməliyik ki, biz asanlıqla tapa bilək və onun da fərqi mücərrəd mənalı biz gözlə görə bilmirik, toxuna bilmirik, hiss edə bilmirik. Keçək 4-cü. Hansı cümlədə qoşma ilə omonim olan əsas nitq hissəsi işlənməmişdir deyir? Bizə işlənməsini deyir. Baxaq A variantına. O məktəbdə kimə gözləyirdi? Bu variantı saxlağ. B-yə baxaq. Sən başqa məsələ haqqında danışırsan. Burda başqa sözü e, indi bunu təhlil eləyək. Məsələ. Necə məsələ? Başqa məsələ. Sual verə bilərikmi? Bəli. Cümlə izmi olaraq götürürükmü? Bəli. Demək, özündən sonra da nə gəlib? İsim. Bu nədir? Onda sifət amma biz bunu qoşma olaraq da düşünə bilərik. Məsələn, səndən başqa. Səndən başqa kimsə məni başa düşmədi. Çıxışlıq hal şəklində sözdən sonra gələn başqa qoşma olacaq. Demək, B variantında var. Başqa həm sifətdir, həm də qoşmadır. C-yə baxaq. Həkim Arivin yarasını möhkəm sarırdı. Sarmaq üç nitk səsini kimi işlənir. Burda feldir. Bir də var sarı rəng mənasında sifətdir. Bir də deyirəm ki, evə sarı. Evə sarı gedirəm. Hara? Evə sarı. Burda yönlülük hal şəkilçisi sözdən sonra işlənib deyə və ikisi bir təhlil olunur. İkisi bir cümlə izmi götürülür. Ona görə burda qoşmadır. Demək, sarı sözə həm qoşma, həm fel, həm də ki sifətdir. C variantı da çıxdı. Bizə deyir işlənməsin. Fidan sinif yoldaşı ilə sağlanışıb bəri gəldi. Burada ilə var qoşma ə, düzdür, amma ilə bağlayıcı ilə omonimlik təşkil edir və bağlayıcı da köməkçi nitq hissəsidir. Bizə deyir əsas nitq hissəsi olsun. Amma bəri sözünə baxaq. Bəri sözündə ə, biri var, deyir bəri gəldi gəldi. Hara bəri. Haraya gəldi? Bəriyə. Zərflikdə. Biz buna sual verə bilərik. Biz bunu cümlə izmiki müxtəlif edə bilərik. Amma biri də var, deyirəm ki, və eyni zamanda nit kisəsi olaraq da zərfdir. Bir də var, mən deyirəm ki, dünəndən bəri onu görmədim. Sual verək. Nə vaxt? Dünəndən bəri. Dan dən çıxışlı xal şəklisindən sonra işləndiyinə görə qoşmadım. Məsələn, dünəndən bəri Çıxışlı hal şəklindən sonra işlənib ikisi bir şəkildə təhlil olunur, ikisi bir cümlə izmi götürülür. Ona görə də dünəndən bəri qoşmadı. Demək, bəri həm zərf, həm qoşma oldu. D variantı da çıxdı. Müəllim əlavə tapşırıq vermədi. Nə? Tapşırıq. Necə tapşırıq? Əlavə. Burda demək ə, sifətdir. Amma biri də var, deyirəm ki, müəllimdən əlavə bunu heç kim izah edə bilməz müəllimdən əlavə çıxışlı xallı sözdən sonra gəldi bə. Həmin sözlə birlikdə bir cümlə üzvü oldu. Demək, qoşmadır. Demək, əlavə həm qoşma, həm də ki sifət kimi işləndi. Y variantı da çıxır. Cavab qalır A. İndi deyəcəksiniz ki, kimi sözü də işlənə bilər. Biri var, deyirəm ki, kimi bu məsələ haqqında danışır. Kimi başqa məsələ. Burda əvəzlikdir, qeyri-müəyyən əvəzlik. Bir də var, deyirəm ki, Sənin kimi e, oxumaq istəyirəm, sənin kimi. Demək, əgər qeyri-müəyyən əvəzlik kimi işlənsəydi, onda biz onu qoşma ilə birlikdə götürə bilərdik. Biz omonimlikdə belə bir qayda var idi ki, omonim olması üçün kökləri eyni olmalıydı. Amma bura baxaq, kimi qoşma kimi. Sənin kimi. Burda sözümüz kimi də, amma O məktəbdə kimi gözləyirsən. Burda kim sözün köküdür, y qrammatik şəkilçisidir. Çünki o hansısa sözün, e, məsələn, məktəbdə e, aitacı gözləyirdim. Aitad sözün kökü, ı e, qrammatik şəkilçi olur. Təsirli hal e, şəkilçisi olur. Bu kimi də həmin sözü əvəz etdiyinə görə burdakı qrammatikdir. Bu sözümüzün kökü kimdir, bu sözümüzün kökü kimi. Ona görə də biz bunu omonim götürə bilərikmi? Xeyr. Onunə görə cavabımız A variantı. Beşa baxıram. Cümlələrin birində fel-sıfat tərkibi birinci növ təyini söz birləşməsinin aslı tərəfidir. Söz birləşməsinin aslı tərəfi hansı tərəfdir? Birinci tərəf. Və bizdən birinci növ təyini söz birləşməsi istəyir və eyni zamanda fel-sıfat tərkibi istəyir. İndi variantlara baxaq. A variantında yatmış körpə oyandı və ağlamağa başladı oyandı. Çiyim, çörpə. Hansı çörpə? Yatmış çörpə. Burda felin birləşmə, yəni felisvə tərkibi varmı? Xeyr. Tərkib olması üçün ondan əvvəl də söz olmalı idi. Məsələn, ə, indi variantlarda rast gələndə qeyd edəcəm. Yəni ki, tərkib odur ki, bir sözdən ibarət olmasın. 2. Ən azı 2 sözdən ibarət olsun, 2 və daha artıq sözdən. Tərkib əmələ gətirməsi üçün Bu felisifətimiz ətrafına söz toplamalı idi. Amma burada bircə dənə felisifət işlənib. Felisifət tərkibi deyil. Ona görə 70 çörpə düzdür. 1-ci nöqtəyini söz birləşməsi deyil, amma felisifət tərkibi deyil. A variantı çıxdı. Yolun kənarı ilə qaçaanda adam yıxılmaz. Burada heç ümumiyyətcə felisifət varmı? Xeyr. Yıxılmaz kim, adam, nə vaxt? Yolun kənarı ilə qaçaanda bütövlükdə götürülür və burada anda andə feili bağlamadı. B avtomatik çıxır. C variantı qalsın. D-yə baxıram. Nənə nəvəsinə oxuduğu kitablardan bəhs etdi. Bəhs etdi. Kim? Nənə. Nədən? Kitablardan. Hansı kitablardan? Oxuduğu kitablardan. Kimə? Nəvəsinə. Demək, burada oxuduğu kitablardan birlikdə götürülmür. Çünki nənə nəvəsinə oxuduğu kitablardan bəhs etdi. Bəhs etdi kim nənə, kimə bəhs etdi, nəvəsinə, nədən, kitablardan, hansı kitablardan oxuduğu kitablardan. Burda da yenə fel isfətdir, fəlsəfə tərkibi deyil. Də də ona görə çıxır. E, güləyən qız ətrafındakıları da güldürdü. Güldürdü kim? Qız, hansı qız? Güləyən. Burda güləyəni biz deyə bilərik, güləməyən. Xeyr. Burda gül sözün kökü ağan əyən Ə, sifət düzəldən şəkilçədə. Sifətli, yəni burada fel isfət deyil, ona görə y-də çıxdı, cavab C variantı. Baxaq. Gülüşdülər, kim? Uşaqlar. Hansı uşaqlar? Bağçada oynayan. Demək, bu birinci növlü söz birləşməsinin təyin üstəgəl mübtəda. E, Feli sifət tərkibi. Birinci tərəfimiz, yəni əslı tərəfimizdə nədir? Feli sifət tərkibi. Çünki e, bağçada gülüşdülər yox. Bağçada oynayan uşaqlar gülüşdü. Yəni bu bağçada sözü gülüşlər sözünə aidd deyil. Uşaqlar gülüşlər sözünə aidddir. Ona görə də bu sözümüz nədir? Birlişdə feili birləşmədir və feil sifət tərkibidir. Ona görə də bu sözün cavabımız C variantı olur. Yəni birinci belə testlərdə baxırıq. Hansı variant bizə rahat gəlir? Məsələn, B variantında ümumiyyətcə yoxdur. Demək B avtomatik çıxdı. Sonra baxırıq E variantına. E variantında da güləyən sözü fel isifət deyil, sifətdir. E variantında da ümumiyyətcə e, fel isifət yoxdur. E variantı da çıxdı. Qalmışıq A, C və D arasında. Baxıram A variantına. A variantında da bayaq izah etdiyimiz kimi tərkib yaratmayıb. D-də də tərkib yaratmayıb. Ona görə cavabımız olur C variantı. Keçək 6-cı testə. Quruluşuna görə digərlərindən fərqlənən cümləni müəyyən edin. Rəna bu məsələ haqqında danışdı, heç kim başa düşmədi. Danışdı. Kim? Rəna. Başa düşmədi. Kim? Heç kim. Gördüyümüz kimi bir mübtəda, bir xəbər, bir mübtəda, bir xəbər. Bu mürəkkəbdir. Mürəkkəb. B-yə baxıram. Mən dünən onlara getdim. O evdə değildi. Gedən mənəm. Evdə olmayan kimdir o? Demək, burada da yenə e, hər iki işi fərqli-fərqli e, şəxslər görür. Mən getdim, o evdə deyildi. Bu da mürəkkəbdir. C-yə baxıram. Sən onu səsləndin, o eşitmədi. Burada yenə səsləndirən başqa şəxsdir, eşitməyən başqa şəxsdir. Demək, sən səslədin, O eşitmədi. Bu da nədir? Mürəkkəb. Demək, bizdən bir hər bir mürəkkəbdə bir dənə sadə istəyir. Vaqif məktəbə getdi, amma onu görmədi. Getdi kim? Vaqif, görmədi kim? Vaqif. Hər iki işi də görən kimdir? Vaqif. Vaqif məktəbə getdi, Vaqif görmədi. Demək, bu cümləmiz sadə. Y-yə baxıram. Biz tədbirə hazırlaşıram, onlar isə bizə kömək edir. Tədbirə hazırlaşan bizik, bizə kömək edən isə onlardır. Hər bir şəxsin öz mübtədası var. Ona görə bu da nə olur? Mürəkkəb. Və bizdən fərqlənən cümləni istəyirdilər, cavab D variantı oldu. Yəni ki, mürəkkəb cümlədə Hər bir işi, işi başqa şəxslər görür. Məsələn, danışan rəənad, başa düşən düşməyən heç kim. Və ya da gedən mənəm, evdə olmayan odur. Amma ki, sadəcümlə də iki işi və ya da ki bir neçə işin yalnız bir şəxs görür. Ona görə də cavabımız D variantı. Hansı fikir doğrudur? Nəqli cümlənin xəbəri heç vaxt əmr şəkli ilə ifadə oluna bilməz. Elə doğru fikrimiz A variantıdır. Çünki əgər biz cüm nəqli cümlənin xəbəri feilin əmr şəklində olsaydı o nəqli cümlə deyil, əmr cümləsi olar. Ona görə də deyirik ki, nəqli cümlənin xəbəri heç vaxt əmr şəklini ifadə ola bilməz. B-yə baxaq. Əmr cümləsində bütün çəməçli nitq hissələrindən istifadə etmək olar. Tamamilə yanlışdır. Əmr cümləsində sual ədadından istifadə etmək olmaz. Çünki sual ədadından istifadə etsək, o əmr cümləsi deyil, artıq sual cümləsi olacaq və orada sual intonasiyası olacaq. Ona görə də deyirik ki, əmr cümləsində sual ədadlarından başqa digər köməkçi nitq hissələrindən istifadə etmək olar. Bütün sözü burada yanlış dedim. C-yə baxıram. Bəzi sual cümlələrində sual intonasiyası olmur. Biz bilirik ki, sual cümlələri sual intonasiyası, sual əvəzliyi və sual ədadının köməyi ilə düzəlir. Amma istəyir ist, intonasiya ilə düzəlsin, istəyir ə, in, ədatla düzəlsin, istəyir əvəzliklə düzəlsin. Bütün sual cümlələrində sual intonasiyası olur. Ona görə C variantı da səhvdir. Sual və əmr cümlələri nida cümləsinə çevrilə bilməz. Çevrilə bilər. Məsələn, ə, istər naqli cümlə olsun, istərsə də əmr cümləsi olsun, istərsə də sual cümləsi olsun, onu yüksək his və həyəcanla desəm, həmin cümlə olacaq nida cümləsi. D variantında çıxdı. Yalnız köməkçi nitq hissələrindən ibarət olan cümlə ola bilməz. Var. Buna da biz deyirik söz cümlələri. Məsələn, deyirəm ki, sabah bizə gələcəksən? Bəli. nöqtə. Fikir bitdi. Əlbəttə. Fikir bitdi. Demək, Y variantı da yanlışdır. Yalnız köməkçi nitq hissələrindən ibarət cümlə ola bilər və bu cümlələrə biz nə deyirik? Sözcümlə. Cavab A variantı oldu. Hansı cümlədə eyni leksik şəkilçi ilə iki müxtəlif nitq hissəsinə aid söz yaratmışdım? Baxaq A variantına. Yəni bizə deyir bir dənə leksik şəkilçi olsun və iki müxtəlif nitq hissəsi yaratsın. Baxaq, bu A variantında hansı sözlərdə eyni şəkilçi var? Əl açı və balıqçı. Görək bunlar müxtəlif nitq hissəsini yaratdı. Əl açı şagird. Burda hansı şagird əl açı deyib özünüzü çaşdırmayın. Əl açı isimdir. Çünki çıx şəkilçisi sifət düzənlədən bir şəkilçi varmı? Xeyr. Əl açı sözü isimdir. Balıqçı sözü də isimdir. Ona görə A variantı getdi. Bizə deyir müxtəlif nitq hissəsi olsun. Sonra burada baxaq hansı şəkilçilər var? bağçadan güldən deyirəm ki aytaç bağçadan çiçək toplayıb güldənə qoydum burada bağçadan sözünə sual verək dandən bağça bağçadan haradan bağçadan orada dandən çıxışlıq hal şəkilçisidir və qrammatik şəkilçidir bizə deyir eyni leksik şəkilçi burada isə gül sözünün kökü dan leksik şəkilçisidir biri qrammatikdir biri leksik bizə şərtdə eləmi deyir Xeyr, bizdən eyni leksik şəkilçi istəyir. B variantda çıxdım. Kəndli, şəhərli, bir sözlə bütün yerli əhali meydana toplaşdı. Kəndlidə -li var, şəhərlidə və yerlidə. Yadımızda qalsın. Kəndli, şəhərli, baçlı bu tipli sözlər isimni sifət deyil. Kəndli, şəhərli, baçlı baçılığı, şəkili və s. Bunlar nədir hamısı? İsim. Amma bir dənə bu yerli sözü var ha. Yerli. Bu sifətdir. Baxaq indi. Li, li və li ən leksik şəkilçilərdir. Kəndli və şəhərli nə oldu? İsim. Amma yerli nə oldu? Sifət. Şərtimizi ödədimi? Bəli. Demək cavabımız C variantıdır. İndi baxaq D variantına. Dünənki tədbirdə məktəbdəki müəllimlər də iştirak etdi. Burada şəkilçimiz -ki-dir. Burda isə məktəb sözün kökü, məktəbdəki -dəki şəkilçisi gördüyüsə, onu bütövlükdə götürürük. Dəni ayrı, -ki-ni ayrı götürmürük. Ona görə burdakı -ki- digərində isə -dəki şəkilçisi olduğuna görə, bunlar da eyni leksik şəkilçi deyil və hər ikisi də sifətlə olunsuzda bizdən müxtəlifdir. D variantında çıxdı. Qoca ağacla ehtiyatla yeriyirdi. Burada ağac ilə qoşmadır. Ehtiyatla zərf düzəldən şəkilçidir. Amma bizə köməçiliyi kisəsindən omonim, yəni köməçiliyi kisəsini istəyir. Xeyr, deyir ki, eyni leksik şəkilçi olsun, amma bu qoşmadır. Ona görə y də çıxdı. Cavabımız oldu C variantı. İndi gələk 9-cu testə. Məntiqi ardıcıllığını müəyyən edin. Baxaq görək bizdən məntiqi hansı ardıcıllığı istəyir? Ekstremist disertasiya xiyaban. Baxaq, ekstremist sözü beləmi yazılır? Xeyr. Ekstremist sözü belə yazılır. X t r e m i s t. Demək, bizə arfoqrafik cəhtdən ardıcıllıq istəyir. Sözümüzdə necə fərq oldu? Arfoqrafiya, yəni hansı arfoqrafik səhv var? Burada i yazılıblar. Amma i olmamalıdı. Demək bu sözdə bir arfoqrafik səhv var. İkinci sözə baxaq. Disertasiya. Disertasiya elə yazılmır. Disertasiya bu formada yazılır. Dis Disertasiya. Yəni burada bir s yox, 2 s olmalıdı. Demək sözümüzdə neçə arfoqrafik səhv oldu? 1. Bunda da bir arfoqrafik səhv oldu. Bunda da bir arfoqrafik. Xiyaban da xiyəban yox xiyaban yazılır. Burda da bir. Demək bizdən hansı mantiq ardıcıllığı istəyir? Arfoqrafik cəhətdən yalnız bir səhv olsun. A variantına baxaq. Kon pliment. Bu söz belə yazılmır. Kompliment sözü. Muranı silim. Bu formada yazılır. Hər birinin qarşısında yazıram. Kon pl ment. Görə necə səhv oldu. N m-nin yanına n yazıblar, bir səhv və burada p ilə n-un arasında i olmamaldı. Demək, bərabər 2 arfoqrafik səhv oldu. Bizdən amma nə istid? Bir dənə olsun. Müşaəhiyyət yazılır yoxsa mü şa ni ət. Burada Bir cə dənə hərfinimizin yeri dəyişdi. O da bu formada yazılmalı idi. Demək cavabımız B idi. Prototip necə var elə yazılır. Terrorium yox. Bu formada yazılır. T r a v i u m. Baxaq hələ burada neçə səf oldu. O a-nın yerinə o yazıblar və burada yo yazıblar. Burada da bərabər iki arfoqrafik səf də də ona görə çıxır. Sentimentalдық da burada necə yazılıbsa, o formatda da yazılır. Ona görə də cavabımız B variantı. İndi baxaq 10-cu testə. Hansı cümlədə əşyanı ümumi şəkildə müəyyən etmək üçün işlənən əvəzlik işlənmişdir? Əşyanı ümumi şəkildə müəyyən edən əvəzliyimiz hansıdır? Əlbəttə ki, təyini. Təyinəvəzihlərimiz hansıdır? Öz, hər bütün filan eyni İndi A variantına baxaq. Hami onun bu fikrini dəstəklədi. Burda bir dənə əvəzlik var, o da hami. Qeyri-müəyyən əvəzlikdir. A variantı çıxdım. Həmin universitetin tələbələri qalıb gəldi. Həmin hansı da o, bu, elə belə həmin. Bu işarə əvəzliyidir. B variantı çıxdım. Eynisi mənim də başıma gəlmişdi. Baxaq, eynisi. Təyinəvəzlikdir. Demək cavabımız C variantıdır. Filancəstən filan sözünü qarışdırmayın. Filan təyinəvəzlikdir. Amma filancəs filancəs qeyri-müəyyənəvəzlikdir. Bax məsələn deyirəm ki, filan gün o bizə gəlmişdi. Filan hansı təyinəvəzlik. Amma bir də var deyirəm ki, filancəs Dünən bizə gəlmişdi. Kim filan kəs. Bizə məlumdur kim olduğu. Xeyr. Ona görə bu qeyri-müəyyən də çıxır. Nə gözəl mənzərədir. Burda da nə əvəzlik deyil. Nə gözəl mənzərədir? Ədaddır. Y-də də tamamilə çıxır cavabımız oldu C variantı. Yəni şərti oxuyanda ilk öncə nəyə fikir verdik? bizdən cümlədə əşyarı ümumi şəkildə müəyyən edən əvəzliyimiz hansıdır onu tapaq. Təyin əvəzi. Bəs təyin əvəzliklərimiz hansılar idi? Müəyyən etdik və bununla da asan bir şəkildə cavabımızı tapdıq. Hansı sözün leksik mənası düzgün göstərilməyib? A variantında deyir: illüstrasiya kitab və jurnallarda mətnin məzmununa aid şəkillər. Tamamilə doğrudur. Illüstrasiya kitab və jurnallarda mətnin məzmununa aid şəkillərdir. Konfiqurasiya zahiri görünüş, sürət, doğrudur. Nikah, evlənmənin qanuni şəkildə salınması, kəbən. Bu tamamilə yanlışdır. Bizdən nəyi istəyirdi? Düzgün olmasın. Elə cavabımız C variantı. Niyə? Bir var nikah. Bir də var nikah. Nikah baxışdır baxış, nəzər, amma nikah kəbindir. Evlənmənin qanuni şəkildə salınmasıdır. Bəs bunları necə qarışdırmıyaq? Necə yaddımızda saxlaq? Baxın, nikah kəbin, ç var, bunda da ç var. Ən yaxşı yadda saxlamaq üçün ola kəbin ç, nikah ç. Amma nikah baxış, nəzər deməkdir. Ona görə də C variantı səhvdir. D-də deyir analoq, bənzər, oxşar. Düzdür. Deyirik analoqu olmayan bir əsər idi. Yəni ki, bənzəri olmayan Analog bənzərdir. Mayaq seçimlərin yol göstərmək üçün hündür qüllədir. Tamamilə doğrudur. Yenə deyirəm, niqah başqadır, niqah baxışdır. Niqah evlənmənin qanuni şəkildə salınması, kəbindir. Ki, bunun da necə yadda saxlamaq lazımdır, qeyd etdim. Hansı cümlədə modasız işlənməyib? A variantında sözün düzü, onun bu hadisə ilə bağlı dedikləri doğrudur. Bu A variantını saxlayıram. Konkret bildiklərimizə baxaq. Bəlkə bu yerlərə bir də gəlmədim. Bəlkə modal sözdür, çıxdım. Bu gün elə bir ki, tanımır məni. Elə bil modal sözdür. Və Burda yenə bir şey xatırladım. Elə bil ki, biz bilirik ki, modal sözləri ən yaxşı tapmaq, elə tapmaq üsullarından biri vergüldür. Çünki əvvəldə gəlirsə özündən sonra, ortada gəlirsə hər iki tərəfindən, sonda gəlirsə özündən əvvəl vergül qoyulur. Bəs burda elə bilikdən sonra niyə vergül qoyulmadı? Çünki istisna elə bil, sanki, elə bil ki, cuya sözlərindən modal sözlərindən nə əvvəl, nə sonra heç vaxt vergül işarəsi qoyulmaz. Amma burada elə bilin, yəni vergül yoxdur deyə, elə bilməyin ki, burada modal söz yoxdur. Elə bil ki, burada modal sözdür. Yoxsa səndə belə düşünürsən. Yoxsa modal sözdür. Bir sözlə mən bu cavabı sizdən gözləmirdim. Bir sözlə modal sözdür. Amma A variantına baxaq. Sözün düzü onun bu hadisə ilə bağlı dedikləri doğrudur. Niyə bu variant səhvdir? Bir var modal söz modal söz, bir də var ara söz. Biz ara sözlə modal sözü keçəndə belə bir qayda demişdik. Bütün modal sözlər ara sözdür, amma bütün ara sözlər modal söz deyil. Bəs bunu niyə demişdik? Biz modal sözü morfolojiya da nitq hissələrinə bəhs edən bölmədə öyrənirik. Biz morfolojiyada heç söz birləşməsi və yaxud da cümlə bu tipli şeylər öyrənilmişik? Xeyr. Sintaksis bölməsində öyrənilir ara söz və e, söz birləşməsi, cümlə də harda işlənir? Təbii ki də sintaksis bölməsində öyrənirik. Və burada gördüyümüz kimi ara sözümüz söz birləşməsi şəklindədir. Modal sözümüz söz birləşməsi və cümlə şəklində ola bilməz. Harda cümlə şəklində və ya da mu, e, bu söz birləşməsi şəklində söz gördüsə o ara sözdür, modal söz deyil. Ona görə deyirik ki, bütün modal sözlər ara sözdür, amma bütün ara sözlər modal söz deyil. Yəni burdakı ara sözdür. Ona görə A variantı. Hansı cümlədə qaydış növdə olan fel işlənmişdi? Qaydış növün əsas xüsusiyyətləri nə idi? 1. Təsirlidən yaranırdı. 2. Onun şəkilçiləri ilə yaranırdı. İndi baxaq. O dostunu görüb ruhlandı. Burada ruhlandı. Bəzi sözlərimiz var ki, və bu da demək onlar ən çox qarışdırılan sözlərdəndir. Bəzi sözlərimiz var ki, onların tərkibində mənasında həmin qaydış növün xüsusiyyəti var. Qaydış növün bu xüsiyyətini qeyd etmədim. Qaydış növün bir əsas xüsusiyyəti nədir? Iı, qaydış növdə hərəkət öz üzərində icra olunur. Kimsə həmin hərəkəti icra etmir. Məsələn deyirəm ki, duman çəkildi. Məsələn, ip çəkildi. İpi kimsə çəkə bilər. Amma dumanı kimsə çəkə bilərmi? Xeyr. Yəni duman özü işə öz üzərində gördü. Yəni, qaydış növünə xas xüsusiyyəti budur. Və bəzi sözlərimizdə var ki, onlarda bu məna var, amma şəkilçi yoxdur axı. Bax məsələn bu ruh. Ruh sözün kökü ruhlan Çünki biz ruhla deyə bilərik, ruhlamaq. Xeyr, heç sulanə deyə şəkilçisi belə yoxdur onun. Ağcəz A variantı çıxdı. Çabab yavaş-yavaş sulanır. Çababı biz suluyuruq, su tökürük ona. Xeyr. Çabab öz-özünə sulanır və su sözün kökü la, sula. Ə bir leksik şəkilçi sulanmaq da ikinci bir leksik şəkilçi r-ya keçdi. Bir dəqiqə. Su sözün kökü, sula. Yer leksik sulanmaq bir də olur. İndi baxaq. Sudan sulayanda sula nəyi? Sulan nəyi? Və təsirdən yaranıb təsirsiz olur. Baxaq. Sulamaq felindən, təsirli felindən yarandı m şəkilçisi ilə yarandı və təsirsiz oldu və işi çabap öz üzərində gördü. Çababı kimsə götürüb sulamadı. Çabap öz-özünə sulandı. Ona görə cavabımız B variantı doğrudur. C-yə baxaq. O qarşısındakı adamın baxışından şübhələndi. Yenə eyni məsələ. Şübhə sözün kökü. Şübhələ sözü var? Xeyr. Şübhələ sözü yoxdur. Ona görə lən birlikdə gətirir. Və lən deyə bir şəkilçisi varmı? Xeyr. C çıxdı. Ataza bir müddətdən sonra dilləndi. Yenə yəni, dilləmək sözü varmı? Yox. Deməli, dillən bütövlükdədir. Bu da çıxdı. Qəzə qapım döyüldü. Qapı öz-öznəmi döyünür? Xeyr, qapını kimsə döyür. Bu məçul növdür. Yəni bunu tapanda ilk növbədə e, şəkil çaxtarmalıyıq. Birinci bir, nəyə diqqət etməliyik? Təsirlidən yaranıb təsirsiz olur. İkinci mütləq şəkilçisi olmalıdır. Üçüncü isə ıı, mənaya fikir verməliyik. Yəni işi öz üz ə, üzərində icra etməlidir. Baxaq, dostunu görüb ruhlandı. Bizi kimsə ruhlandırmır ki, biz özümüz ruhlanırıq. Amma onda şəkilçinin yoxdur axı. Lanlən şəkilçisidir ki, həmin şəkilçi də qayıdış növünün şəkilçisi deyim. Ona görə. İndi keçək 14-ə. Hansı cümlədə adi dərəcədə işlənmiş sifət var? A variantına baxaq. Açığırəkli insanlar həm şey yaxşılıq etməyə hazırdırlar. Burada sifətimiz hansıdır? Açığırəkli. Və bu sözümüz adi dərəcədədir. Baxmayaraq ki, burada açıq sözü var. Niyə adi dərəcədədir? Açığırəkli və ya da ki, açıq sözü ismə artırlanda, açıqürəkli, açıqaşkar, açıqaydın bu tipli sözlərdə o mürəkkəb sözün tərkib hissəsi olur açıq. Dərəcə əlaməti yaratmır. Ona görə açıqürəkli nə oldu? E adi dərəcədə sifət. B-yə baxaq. Söz danışmaqdan əvvəl, burada əvvəl nədir? Dan dəndən sonra gəlib qoşma. Doğru danışmağı öyrənmək lazımdır. Doğru danışmaq felə aiddir. Bu nə olur? Sərf. Bizdən də nə istəyir? Sifət və dərəcə əlamətindən yalnız sifətə xasdır. B çıxdım. İsmail Şıxlının Ayrılan Yollar romanı olduqca maraqlı əsərdir. Olduqca maraqlı çoxaltma dərəcəsində də çıxdı. Bizdən adi dərəcədə istəyirdi. Gümüş qaşıqlar süfrəyə düzüldü. Burda ümumiyyət e, sifət yoxdur. Gümüş qaşıq burda ma material bildirir. Və birinci nöqtəyini izləşməsinin birinci tərəfində isim, isimdir. Yəni burada isimdir, burada isimdir. Sadəcə olaraq sifətin xüsusiyyətini götürüb, amma biz bilirik ki, e, sifətləşsə belə, sifət xüsusiyyətini götürsə belə, yenə də isim olaraq qalır. Bizimki bu haqqında sabah məlumat verəcək. Biz əvvəlcə qaydalarda da izah etmişdik ki, "ki"dakı ancaq sifət düzəldir və hansı sualın cavab verir. Amma yiyəlik halı sizə artırlanda bu isim düzəldir. Sabah məlumat verəcək. Kim? Bizim kim? Bu nədir? İsim. Və bu sözdə, bu cümlədə ümumiyyətlə sifətimiz yoxdur. Cavab A variantı. Hansı cümlədə qeyri-müəyyən yiyəlik halı isim işlənmişdi? Mə bu şərhtə xüsusi olaraq diqqət yetirməli olduğumuz nədir? İsmi istəyir abizdən, sifət və yaxud da digər nitq hissəsi istəmir. Elə baxaq A variantına. Azərbaycan igidlərin oylağıdır. Yəni igidlərin oylağıdır. Bu qərməyə yəlik halda düzdür. Amma igid sözü baxaq görək isimdimi? Xeyr, sifətdir. Bizə də deyir isim olsun. A çıxdı. Ana qoyununda keçsin, hər saata hər elə Ananın qoyunu. Burada biz mənsubiyyət şəkilçisi söz görürüksə, avtomatik bunu yəni hallı götürürük. Ananın qoyunu. Demək cavabımız B variantındadır. Ana isimdir, qeyri-müəyyən yəni haldadır. Və qoyun sözü də ancaq mənsubiyyət şəkilçisi götürəndə söz e, saitini itirən sözlərdəndir, milli mənşəli sözümüzdür. Buna əgər biz də e, digər hər hansı bir istər leksik, istərsə də hal şəkilçisi artırsaq, ordakı qoyun sözündəki o düşməyəcəydi. Demək qoyunundakı mənsubiyyətdir. Mənsubiyyətdən əvvəlki gələn sözümüz də mütləq yəniyik haldadır. Ananın qoyunu. C-yə baxaq. Alnını yara qoyub iki rükət namaz qıldı. Alnını. Mən bayaqda dedim. Aln, qoyun, ə, oğul, ağıl bu tipli sözlərdən ancaq mənsubiyyət şəkilçisi artıranda düşür. Demək burdakı onun alnı, onun alnını. alnını. Burda mənsubiyyətli və təsirlilik halı şəklisidir. Bu barədə fikrin nədir? Sənin fikrin? Məni izah etdiyim qayda. Amma ki burada əvvəlnə bu alınma məşal sözdür. Alınma məşal sözdə, sözdə istərsə mənsubiyyət halı sartıraq, istərsə də yəli halı söz artıraq, hər kəsi halda da yiy düşəcək burada. Yəni ki, bunu e, necə fərqləndirək? Bəs nə bilək ki, burdakı yiyəlik haldır. Ümumiyyətcə bizdən qeyri-müəyyən istəyir. Sadəcə olaraq yiyəlik hal və mənsubiyyət olmasını necə fərqləndirək? Biz bunun əvvəlinə sənin artıra bilərsə, onda o mənsubiyyətdir. Bu barədə sənin fikrin. Deməy artıra bilirsə, bu e, nə olacaq? Mənsubiyyət və adlı halda. D çıxdı. O hədiyyə alıb nənəsinə getdi. Hədiyyəni nəyi? Bu qeyri-müəyyən təsirli haldadım. Onuncu cərgədə çıxdı cavabımız B variantı. Hansı cərgədə həm omonim, həm də çoxmənalı olan sözlər işlənmişdi? Baxaq. Əvvəlcə gözümüzə görənə variantları çıxırıq, ə, işimiz rahat olsun deyə. Məsələn, dimdik omonim ola bilərmi? Hansı sözlə romonim ola bilmirdi? Vurğusuna görə fərqlənən sözlər. Məsələn, dimdik, dimdik. B variantı avtomatik çıxdı. Uzun saitinə görə fərqlənən sözlər. Məsələn, nərə, bir də var nərə. Uzun saitinə görə fərqlənir mənası. Ona görə də omonim ola bilməz. Kökü eyni olmayan. Biri var ki, külək əsər. Bir də var ki, bildiyimiz əsər. Külək əsməkdə sözün kökü əsdir. Bu qrammatik şəkildə əsərdə sözün kökü əsərdir. Ona görə də d də çıxdı. Qalır a ilə e. İndi baxaq a-ya. Yol sözü. Yeri var ki, yolmaq feili feil kimi, bir də var yolun ismi. E, demək, omonim oldu. Bəs baxaq görək, çoxmənalı söz də olurmu? Deyirəm ki, yeri var e, həyat yolu, ömür yolu. Bu olacaq məcazi məna da. Həyat yolu və ömür yolu. Bir də var, deyirəm, kənd yolu. Biz bilirik ki, sözün çox mənalı olması üçün onun bir həqiqi mənası olmalıdır və bir də mütləq özündən sonra ən azı bir dənə də olsa məcazi mənalı söz gəlməliydi ondan sonra. Kənd yolu həqiqi mənadadır, həyat yolu, ömür yolu isə məcazi mənadadır. Demək yol sözümüz həm omonim oldu, həm də kiçək mənalı oldu. Yol düzdür. İndi kök. Kök sözündə biri var ki, yazım bura. Biri var kök insan sifət mənasında. Sifət, yəni sifət nitq hissəsi olaraq sifət. Kök e, gövdə baxımından, yəni ki şişman kök mənasında sifət. Bir də ki var deyirəm ki tərəvəz mənasında kök. Onda olur isim. Amma e, bəs məcazi məna da necə olur? Deyirəm ki, biri var deyirik ki kök ağacın kökü Ağacın kökü. Bir də var deyirəm ki. Bir də var deyirəm ki ağacın kökü sözün kökü. Sözün kökü Artıq burda məcazi mənanadadır. Ağacın kökü həqiqi mənanadadır. Həm isim oldu, həm sifət oldu. Demək, həm omonimdir, həm çoxmənalıdır. Düzdür. Bel. biri var, bura yazım. biri var ki, yer qazan bel, yer qazan. Bir də var insanın beli. Demək, omonimdə iki müxtəlif məna. Bir də var ki, bu bel sözünü biz həm də çoxmənalı kimi işlədə bilərik. Bəs necə işlədə bilərik çoxmənalı kimi? Ə e, biri var, deyirəm ki, insanın beli, bir də var, deyirəm dağın beli, damın beli, e, evin beli və s. Artıq orda məcazi məna da oldu. Bir həqiqi, bir məcazi mənası da varsa, o da çoxmənalı olur. Demək, cavabımız yenə A variantıdır. E variantında top çoxmənalı ola bilmir. Top biri var ki, e, müharibədə işlədilən, biri də var ki, oynadığımız top, əqrəb biri var heyvan, biri də var sadəqrəbi. Açmaq isə biz bunun omonimini göstərə bilmərik. Açmaq ancaq çox mənalı, e, çox mənalıdır. Ona görə E variantı da çıxdı. Cavabımız A variantı. Vətənimin səyrinə çağırıram elləri. Sərvət görmək istəyən Azərbaycana gəlsin. Bəzən ib başdan başa şəhərləri, kəndləri cənnət görmək istəyən Azərbaycana gəlsin. Nümunədə fəyin hansı şəkilləri işlənmişdi? Fəyin şəkilləri, biliriki, bir təsriflənən feillər var, bir də təsriflənməyən feillər var. Fəyin şəkilləri isə təsriflənən feillərdir. Və biz bu şeirdən təsriflənən feilləri tapaq. Çağırıram. Sərvət görmək istəyən. Burada məsdlər və feili sifətli çıxır. Gəlsin. Bir də bəzənib, e, başdan-başa şəhərləri, kəndləri. Burada investisiya var. Yəni şəhərləri, kəndləri başdan-başa bəzənib. İndi baxaq. Çağırıram da biz e, hansı şəkilçini görürük? Ir şəkilçisi, zaman şəkilçisini. Və bəzənibdə də keçmiş e, keçmiş zaman şəkilçisi görürük. Zaman şəkilçisi varsa, demək hansı şəkildədir? Xəbər şəklindədir. Azərbaycana gəlsin. O gəlsin. Əmr şəklindədir bu da. Çünki əm şəxs sonluğu var. Şəxs sonluğu olduğuna görə şəxs sonluğuna hansının, hansı şəklimizin şərt əlaməti idi? Əmr şəklinin. Xəbər şəklinin şərti əlaməti nə idi? Şər şərti əlaməti zaman şəkilçilərdi. Amma əmr şəklinin şərti əlaməti şəxs sonluğudur. Ona görə də cavabımız nə oldu? Əmr şəkli və xəbər şəkli. Cavab B variantı. Hansı tabesiz mürəkkəb cümlədə iki işlənin birinin mümkünlüyü bildirilir? Tabesiz mürəkkəb cümlələrin bilirsiniz ki, növləri var: zaman əlaqəli, sonra bölüşdürmə əlaqəli, aydınlaşdırma əlaqəli və s. Və tabesiz mürəkkəb cümlədə iki işlənin mümkünlüyü deyilsə, biz bölüşdürmə əlaqəli tabesiz mürəkkəb cümlə axtarmalıyıq. Bölüşdürmə ilə əlaqəli tabesiz mürəkkəb cümlə. Bölüşdürmə ilə əlaqəli tabesiz mürəkkəb cümlə də ya ya da cah-cahda. Mağlacılarla düzəlir, ancaq. Demək, biz ə, variantlardan ya ya da cah-cahda axtarmalıyıq. Burda istə istərsə də bizə lazım deyil, həm həm də bizə lazım deyil. Cah ya var, ə, amma bizə lazım deyil. Demək, C ilə D-nin arasında qaldıq. İndi baxaq. İki işdən birinin mümkündüyü deyirsəm, biz ya ya da. Əgər desəydik ki, növbəli şəkildə baş verir. Məsələn, mən deyirəm ki, caq yağış yağır, caq küləy əsir. İkisi də bir anda baş vermir çə? Və ya hətta ki, e, ikisindən biri mütləq baş verməli deyə bir qanun yoxdur ki, caq o yağır. Sonra o dayanır, küləy əsməyə başlayır. Növbəli baş verdi. Ona görə cağ da çıxdı, cavab D variantı. Həm də C-də nəsəfdir. Cağ onlara, cağ da bizə gələrdi. Bu işləri görən kimdir? O. O gələrdi. Yəni bir dənə xəbərimiz var. Bir dənə ki mübtədamız əsər, e, yəni misrada mübtədamız yoxdur, amma ki biz onu təsəvvür eləyə bilərik. Yəni bu sadədir, o zordur. Ona görə də Cd avtomatik çıxır da cavab D variantı. Balaca Həsən xəstələndiyi üçün həkim çağırdılar. Çağırdılar. Kimi? Həkimi. Kim onlar, amma onlar mübtədamız yoxdur. Nə üçün Balaca Həsən xəstələndiyi üçün birlikdə cümlənin zərfliyi olur? Cavabımız nə olur onda? B variantı. Hansı söz zərf deyil? Ə, bəzi sözlərlə biz bilirik ki, mürəkkəb zərflər bağ, ə, babə birləşməsindən düzəlir. Yəni bu ə, bununla düzələn babə ilə düzələn mürəkkəb zərflərimiz var. Amma onların içərisində 3 dənə, 4 dənə söz var ki, onlar zərf deyil. Onlar sifətdir. Bunlar hansı sözlərdir? Cürbəcür. Növbənöv rəngbərəng Bu sözlərimiz. Məsələn, elə burada demək cavab A variantıdır. Deyirəm ki, rəngbərəng güllər, rəngbərəng çiçəklər, rəngbərəng bəzəklər. Görürük ki, hər biri ismə aid olur. Və zərfimiz də mütləq nəyə aid olmalıdır? Ya felə, ya da ki, əlamət bildirən xəbərə. Amma desəm ki, yan-bayan oturmuşdular. Bu 3 sözü yadda saxlamaq rahatdır, amma ə, yəni söz qoyaraq da ə, belə variantı tapa bilərik. Məsələn, yan-bayan oturmuşdular, üzbə-üz üz gəldilər, tay-batay açıldı qapılar, tay-batay açıldı. Günbə-gün qəmim gün artır, günbə-gün gün artır. Demək, bunlardan sonra feyr gələ bilirsə, bunlar zərfun, zərfdir. Amma rəng-bərənk nə oldu? Sifət. Ümid edirəm ki, bütün qaydaları, izah etdiyim qaydaları başa düşdünüz. Əgər başa düşülməyən e, nəsə oldusa və ya hələ də başa düşmədiyiniz hər hansı bir məqam varsa, şərhlərinə qeyd edə bilərsiniz. Və e, qısaca onu da qeyd edim ki, Pərviz Səfarova dil mərkəzində də bu tipli testlərlə tanış ola və onların video şəklində izahını dinləyə bilərsiniz. E, bu günlük bu qədər. Dinlədiyiniz üçün təşəkkür edirəm. Ümidvaram ki, e, bütün məsələlərə toxuna bildim. Tələlik